şəhid valideynlərinə səbir diləyirik. Qanunlarına da ki, şəfa. Bütün Lənkəran zonasına, Səliyana, bütün Azərbaycana, hamısına salamlar. Əsgərlərimiz çətin hava şəraitinə baxmayaraq vətənin mühafizəsi üçün əllərindən gələni əsirgəmirlər. Bu dəfə onların Şuşadan yeni görüntüləri yayılıb. Əsgərlərimiz video vasitəsilə bütün Azərbaycan xalqına salam göndərib. Şəhid ailələrinə səbir diləyiblər. Salam buradan bütün Azərbaycan xalqına. Başda cənab prezident İlham Əliyev olma ilə biz hal-hazırda Şuşadayıq. Şuşada gördüyünüz kimi qar yağır. Buradan bütün şəhid valideynlərinə səbir diləyirik. Qalanlarına da ki, şəfa. Bütün Lənkəran zonasına, Səliyana, bütün Azərbaycana, salamlar. Yardımdan da var yanımıza, yardımdan da salam deyir. Eşk olsun, bütün Azərbaycana salamlar. Çox sağ olun qardaşlar. Bütün Azərbaycan əhlinə salamlar. Səliyana salamlar. Hal-hazırda posta qalxırıq. Laçın dəhlizinə. Bütün cənablarına salamlar olsun. İndi də Şuşadayıq. Yəni burada olmaq yəni böyük bir şərəfdir vallah. Yəni bu torpaqda gəzirsə burada bu torpağın həsrətində olan neçə ildir? Bəli. Buranın həsrətində olanlar var. Yəni özümüzü Qarabağ Azərbaycandır. Özümüzü böyük bir insan kimi bilirik ki bu torpaqda yəni ayaq basırıq. Tamam. Qarabağ Azərbaycandır, Azərbaycan da olacaq. İnşallah olar. Sağ olun əziz qardaşlar, var olun. Sağ olun, var olun. Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Allah lənət olsun, sağlığı, baş sağlığı diləyirəm. Nətər deyək, qələbəyə nail olduq. Doğrudan da. Şəhidlərimizin qanı yerdə qalmadı. Qalmadı, şükür qalmadı. Yəni şəhidlərimiz də ki, ölməyib. Onlar hər an yaddaşdadır.